Salamünaleyküm və rahmetullah. Bir gün bir iki səbəbə görə gəlmişik bir Fatimə balanı ziyarət eləyək. Bir Nəcəf tələbəsinin balası 4-cü mərtəbədən yerə düşmüşdü. Allahın lütfü ilə ki, şükür Allah'a sağ salamat qutarıb. Elə bir o Kərbala qardaşımızın adını çəkmirəm. Qurbanlığı var idi. Qurbanlıq səbəb ki, oldu ki, bir Elnur qardaşımızın da niyyəti var idi. Bir sovqatlar göndərdilər Allahın izni ilə. Fatimə balanı da xahiş edir, dua edir. Fatimə balanı da Allahın izni ilə bir qorxu nəticəsində problemlər yaşanır. Zəhmət olmasa bir ailəni, bu ananı, bu Fatimə balanı da dua edir. İnşallah kimin ola bilər ki, həkimlərlə yaxud da bir şəfa tapmasında vasitəçi ola bilərsə, kimsə bilirsə hansı üsul, zəhmət olmasa. Mənim adım Elşən Salavatdır, nömrə 070-755-8594. Etik normalara görə anasının nömrəsini vermirəm. Kim istəsə əlaqə qurmaq, inşallah ki, əlaqə mənə zəngləşərsiniz, mən sizi inşallah bu ailənin yanına gətirərəm. Allah köməyiniz olsun.